Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tələbələr Siyavuş Kərimini belə yola saldılar. Azərbaycan Milli Konservatoriyasının tələbələri sabiq rektor Siyavuş Kəriminin gedişinə kövrəlib. NES 24 az xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, tələbələr Siyavuş Kərimini alqış və gözyaşları ilə yola salıb. Həmçinin sabiq rektor da gözyaşlarını saxlaya bilməyib.